Tərtərdə 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə tədbir keçirilib. Tədbir Tərtər rayon icra hakimiyyətinin rayon mədəniyyət mərkəzinin və təhsil şöbəsinin birgə təşkilatçılığı ilə Olimpiya İdman kompleksində baş tutub. İcra hakimiyyətinin başçısı Müstəqim Məmmədov, hüquq mühafizə orqanlarının rəhbərləri, Yeni Azərbaycan rayon təşkilatının sədri, şəhidlərin ailə üzvləri, qazilər və onların övladları, məktəbə qədər təhsil müəssisələrinin müəllim və şagird kollektivləri, valideynlər iştirak edib. Tədbirdə çıxış edən Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov uşaqları salamlayaraq onları 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü münasibətilə təbrik edib. Rayon rəhbəri qeyd edib ki, ölkəmizdə uşaq və yeniyetmələrə, gənclərə göstərilən diqqət və qayğı onlara yaradılan hər tərəfli şərait dövlət siyasətinin əsas istiqamətlərindən biridir. Tədbirdə çıxış edən Bərdə Regional Mədəniyyət İdarəsinin rəisi Vəsilə Möhsümova isə qeyd edib ki, Azərbaycanda uşaq siyasətinin əsası ümummilli lider Heydər Əliyev tərəfindən qurulub. Müstəqil Azərbaycan dövlətinin qurucusu olan Ulu Öndər uşaqları sonsuz məhəbbətlə sevib və onlara hər zaman böyük qayğı və diqqət göstərib. Sonra Mədəniyyət Mərkəzinin öz fəaliyyət kollektivinin Körpələr evi uşaq bağçalarının və uşaq gənclər inkişaf mərkəzinə getirmələrinin hazırladığı konsert proqramı təqdim olunub. Tədbirdə iştirak edən şəhid ailələrinin üzvləri, qazilər və valideynlər göstərilən diqqət və qayğıya görə Prezident İlham Əliyevə və 1-ci Vitse Prezident Mehriban Əliyevaya minnətdarlıq bildiriblər. Tədbirdə rayon rəhbəri tərəfindən kollektivə təşəkkürnamələr verilib.